Vaxtınız xeyir olsun dostlar, Xarbi bir kanalından hər birinizi salamlayırıq. Bu soyuq yanvar ayından hər birinizə ateş salamlar. Bugün Zeynəb balamız üçün yaxşı qardaşlar, gözəl insanlar odun tədarükü görür. Allah hər birindən razı olsun. 24-ümüz də gəlib, 2 sıra odun təşkil ediblər. İnşallah buradan yükləyib aparacaq Zeynəb balamız üçün. Başını apardım, onlar balazasın yapıdılar. Yekələrdə bu Eldar Zuloğlu var, dostlar, odunumuzu yığmışıq 24'də. Arxamızda gəlir. İnşallah gedirik Zeynəb balamızın evi. Bax, odunumuz gəldi, Zeynəb balanın odunu gəldi. Təşkil edənlərə minnətdarımı bildirirəm. Allah köməklər olsun. Allah bacım, kömək, xeyriyle yandır. Çox sağ olun. Allah bütün xalqımdan razı olsun. Allah o bir balamla Allah onları saxlasın. Sağ ol, hamımız, Allah razı olsun. Allah əvəzin verir. Çox sağ ol. Dərmanların da gəlib, birazdan dərmanlara da verəcəm. Şərifdir, boşaldırıq. Elə həm boşaldıram, həm çəkirəm. Allah göndərənlərin canı sağ eləsin. Kimin əziyyəti var, Allah razı olsun. Allah köməkdar olsun, elə Zeynəb balamız bu qış üşüməyəcək inşallah. Sonra odunumuzu boşaltdıq. Deməli, 2 sıra odun təşkil elədilər. Allah razı olsun. Dünən mən bura gəlmişdim. Zeynəb balamızın anasının səhhəti yaxşı deyildi. Sadəcə olaraq etik normalarına uyğun olmadığına görə mən dünən çəkiliş eləyə bilmədim. Yəni o deməli hadisəni sizə göstərə bilmədim. Həqiqətən güclü ağrıları var idi. Yəni daha o dərəcəyə gəlmişdi ki, mən təcili yardım çağırası oldum. Və bu gün mən bacımızı doktora göndərdik. O da doktordan gəldi. Deməli doktorumuz da resept yazmışdı, müalicə yazmışdı. Sözün açığı bundan əvvəlki həkim onu əməliyyata yazmışdı. Sadəcə olaraq bu gün doktor deyib ki, sənin əməliyyatlıq vəziyyətin yoxdur. Sənə müalicə yazılacaq. O macəri et, ondan sonra inşallah yaxşı olacaq səhhətin. Və biz də bu gün resepti götürdük. Bacımızın dərmanlarını alıb gətirmişik. Bizə bu günlərim dəstək olan, adını çəkilməyini istəməyən şəxslər var. Bax, onlar bizə bu gün dəstək oldu. Oduna kömək elədilər. 2 sıra odun alındı. Və bu da bizim bacımızın müalicəsidir ki, onlar da macəni təşkil elədilər. Allah hər birindən razı olsun. Köməyiniz olsun. Allah da Allah hamınızın köməyi olsun. Allah nə bilmək. Sözüm də yoxdur. Allah hamınızı qorusun. Çox sağ ol. Ay, sox oyun. Xəlbətçə çəkəcəm, onu xəlbətçə çəkəcəm. Bak, dərs oxuyur. Deyək ki, məni narahat eləmə. Dərs oxuyursan? Hə, oxu, oxu, yaxşı. Buradan əl elə izləyicilərə. Al sənə. TikTokdan da bizə dəstək olurlar. Düzdür, o verənin o 1 manat, 2 manat, əsas o deyil. Əsas o ki, dəstək var. Dəmir yumruq kimi bir. Hər birisinə təşəkkürümü bildirirəm. Çox sağ olun.